Amerika Birləşmiş Ştatları Ermənistan şirkətlərinə sanksiya tətbiq edib. Məhdudiyyətlər Ticarət Departamenti tərəfindən qoyulub. Bu barədə Birləşmiş Ştatların Maliyyə Nazirliyi məlumat yayib. Ermənistanla daxil olmaqla 10 ölkədən 28 firmanın ixracına məhdudiyyətlər qoyulduğu bildirilib. Buna səbəb kimi Rusiya ilə hərbi sənaye əlaqələrinin yaradılması göstərilir. Qeyd edək ki, ötən il martın 26-sında Financial Times qəzeti Hindistan, Çin, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri və Ermənistanın Rusiyaya göstərdikləri yardımlara görə sanksiyalara məruz qala biləcəyini yazmışdı.